homework, nothing. I couldn't do anything. Sir, I use from Tor browser. What browser? Tor. Oh yes, I know, I've heard about it. You mean you can connect to the um, Any site, any program. Tor. Yeah, that's the Onion, huh? Like, Yes, sir. I've used it before. Now I've unfortunately not been able to connect to. But does the WhatsApp work on Tor? Uh, yes, but you should use from a web type of WhatsApp. Oh my God. Okay, I will try to handle that because I hadn't been in contact with you. Did you send me your stuff? The things. Sir, I was sent I sent it you, but Yes, I you couldn't didn't see it. connect. Unfortunately, I couldn't connect to WhatsApp. I mean, I was I just panicked, you know. Not just you. I couldn't be in contact with any of the students, and I was hoping that it would get better, but it seems that we're not going to be able to use anything anymore, and that freaks me out. Sir, I do all of my duty and I record it. Good. Uh, when you call me, I can send it. Okay, I will try to use Tor to see if it works. If it works, I'll use the web version as you said. So maybe that'll be better. Maybe. So how was your accent? How are you doing? How is it going with your practices? You're getting better, I think, huh? You're getting better and more confident. Yes, sir. So So Zaten Mustafa sayələrdə bir şey təhsil eləyəm, speaking-lərim. mhm. Bir şey deyəndən sonra 2000-ci il asırda واقعا جای تعجب idi. Məsələn, mən necə belə qələtcə mütəvəccüh oluram, o iştibahlarım var, Mhm. təkrar olurdu. Olsun da 2000-ci yaxşıdır. şeydə rekord eləmişəm, təhsil şöbələr olan biləcək yollamışam. Zəhmət olubdu. Mersi. Mən baxaram. Bu günlərim indi o Toru mən görüm Tor browser'ı download edeyim ki, gəlsin. Bilmirəm ki, bu nə filmdə oynayırlar. Ax necə bu cür edirlər. Necə bu cür olar? Anyway, çıxın Mustafa qaçın. valla ixtişaşa qutuldu da, kullən qətdə hər şey. Olsun da hələ falan. Fikirləmirəm də açarlar ya bilmirəm ki. Anyway, this is Iran. Run away, Irfan. Run away. Run away as fast as you can. Çıx nə qədər səricə edə bilirsiniz qaçın buradan. Çıxın get. İnşallah. خب من o cür ki bərdاشtım var. Hala çün baxa bilməmişəm. Məsələn, heç bərəs eləməmişəm, çək eləməmişəm. Bəli, ehsas edirəm ki, çox qəşəng getmisiniz qabağa və hala bəndə 8 bəd nəzərimdə qoymuşam sizə ki, inşallah bəndə 8 olasınız. Listening Ustad, mən bir Hə, şey eləyə bilirəm bax. nə mənədir? Bəli, bəli, çevir ki nə? Bir dəqiqə mən bir şey düzəltdim. Share, share. Okay. Fikir mən quruşum. Okay. خب indi upload eləyə bilərsiniz. Part 2 questions what you did when you did it. So can you listen it? Yeah, I can hear that. Who you were with, why it didn't cost a lot. Question describe a day out that didn't cost a lot. My family and I stayed at home making lunch. I think it was a mon- I think it was a Monday. At that time, instead of spending a lot of money on lunch, we decided to make a delicious meal with everything we had at home. Fortunately, we had enough ingredients to make a good meal
and there was no need to buy from the supermarket. Part 1 questions: what color would you choose to paint the walls of your room? What color would you never use in your home? And can you describe the place where you live? Most of the time, I prefer exciting color like pink or red because, in my opinion, this color can help us feel better in our home and it can be used for me uh, like doing homework. Consequently, the color can motivate me to do my homework better. We would never use from black color in addition to Iranian blue that's black color uh, has that sadness meaning. I live in good country and famous for many mosque horror shrine and so in our city we have many handicrafts and our traditional carpets are famous all the world. So, what's your opinion about? That was good. You Uh, know, the ones you practiced before, like the set phrases, like you said in the first part, we spend a lot of money there, huh? You said that we spend a lot of money there. That was excellent. That pitch, uh, if you can find it again, the part you said, and we spend a lot of money there. That was awesome. You know what? Go. Can you play? Can you find that part again, please? We spend a lot of money. You said something like that. We spent a lot of money there. Something. Can you find it? Hey, radio. Play that again, please, if you can. Earphone. yes, sir. Sorry. Okay. Pardon me, sir. There was the part, the first part, and it was the first minute of your speech. Then you said something like we spent a lot of money. Can you please find that part of your speech and play that again, please? There's something very interesting I want to talk about, if you may. Okay. My second story is about love and love. I was lucky. I found what I No, no, loved no, in the no, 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 no. You play the file. part one questions. I think you play the file about the eating out, something like eating out. And then you were. So, I couldn't understand what should I do. Elfan bir dənə indi ki o faylı mən açdısa, bir dənə faylı video, faylı audionu xop. Onda Ah, bir dənə var idi. Onda bir qismətində dediniz ki, biz niyazdayıq ki, ya çox pul xərcləyək, ya çox pul xərclədik bu cür bizə. Eşitdiniz onu? O hansı fayl idi? Çiğdem Usta Part 2 idi. Speaking Part 2. Onu biz tapa bilərsiniz. Bir dəfə də o tikəni vurasınız. O tikədə çox gözəl vizat var idi. Onu istəyirəm baxın bəvəs edir. Dediniz ki, Usta, ha vaxt desəz mən stop eləyirəm. buyurun siz zəhmət play edin. Part two questions: what you did, when you did it, who you were with, why it didn't cost a lot. Question: describe a day out that didn't cost a lot. My family and I stayed at home making lunch. I think it was a mon- I think it was a Monday. At that time, instead of spending a lot of money Okay, okay. Buranı on buranı lunch, saxlayın. Buranı decided to saxlayın. make a delicious meal. Buruna nə dediniz burada? Spending a lot money on lunch. Nə cür danışmısınız orada? Aha, əvvəl seri. Elə indi o səsi ki, baxam eşitdik, o nə cür danışmısınız? Nə həddədir? Özünüzün nəzərinizdə nədir? Mən o speakingə deyirəm perfect. O bir tikəni ki, danışmısınız orada spending a lot of money. İndi play desəz, o tikəni tapsaz dəqiqən göstərərəm dəqiqən haradır. Deməsə spend a lot On of money. lunch,
We decided Huh. at that time, instead of spending a lot of money, Instead of spending a lot of money. at that Bunu biz time, instead of spending a lot of money, aferin bu at ticaret. that time, instead of spending a Oh lot of my money, god. Oh my god. Erfan, this is awesome. Bu awesome'dır. Bu perfect'dir. Bu tikəçi gəlmisiniz ha. Bu yəni perfect. Əgər tamam speakinglərinizi bunu danışsanız, bəndə nöqtasız. Bunu bilirsiniz necə danışmısınız? Senin şansı bir olub da bu. Yo şansı deyil. Əslən şans var ha, vəli bu şansı deyil. Kullən ciddələnmisiniz və o qədər rəvan demisiniz ki, əslən adam ehsas eləmir ki, siz zəhmətə salmısınız özünüzü. Yəni çox rahat rəvan sözü demisiniz, qutulubdur. Fövqəladə bir zat. Fövqəladə gözəl. Vardı, qabaqda da danışmışsınız, obisində də elə getmisiniz, danışmışsınız. Bəli, bu çox səlis idi, çox rəvan idi. Mən kef elədim, mən özüm kef elədim. Yəni indi fərz edin, o tərəf heç orada sizə qulaq asacaqdı. O cür nə tamamı cümlələr əgər bu cür olalar, yəni bu cümlələri siz danışırsınız, bu səs sizdə vardı. Qəşəng rənd eləyə bilirsiniz, qəşəng tonunu deyirsiniz, fövqələdədir. Okay? But do for all your sentences, not just one sentence. Tamam, bu bir dənə sizə set phrase'idir. Bunu onqadsız təmrin eləmisiniz, təkrar eləmisiniz özünüzə. Bu rahat deyirsiniz, yəni buna fikir eləmisiniz. Bax, əslən fikir olmayıb bunda. Fəqət dildən buzdan çıxıb gəlib bir şey. Bu çox ləzzət verir adama. Vəli fövqəladə idi. That was perfect. Vəli cümlələr, yavaş-yavaş bunlar hamısı mən intizarım var ki, o 6 mah, hələ 6 mah, 5 mah ki vaxtımız var, nəsə vaxtımız var. Bu zamanda siz fikirən perfect danışasınız. Hələ öz nəzərimə. Çünki mən hələ edə bilməmişəm. Əgər bunları mən də islah edə biləm, dəstəsim o da, mən indi toru təlaş edirəm, nəsib edirəm. Və fikrim çox, you will be perfect. I think you'll be perfect. Yes, sir. I collected all of my voice, and whenever what's the problem, will be okay. I will send you all of them. That will be perfect. That will be perfect because I can do some corrections in them, and that will be something the point we're trying to get. Doğudan qəşəng olar. Bilməm niyə bu işi görürlər axı bu da bizim nə işimiz var biz. Okay, anyway. Fikrim hala bunlar speaking inşallah Allah deyən olsa siz bəndə 8 danışacaqsınız inşallah. Writingdə də ki, writinglərinizi yenə görməmişəm deyə bilmərəm, yalan niyə deyil. Və writingdə həttəmən bəndə 7-dasınız. Həttəmən bəndə 7-dasınız. Təlaş edək bəndə 8-də salaq. Təlaş edək bəndə 8-də salaq writingləri. Listeningi mən intizarım var, siz bəndə 8.5, yəni 8.9 alasınız listeningidə. Yəni öz intizarım ki vardı, 8.9-dur ki gərəksiz gətirəsiniz. Amma nə cür gətirəcəksiniz? Hop, let's go. Just a second. So listening'de de 33-34 tane adam soğuk kalkan buradan üstte. Sorry, I have a problem with my microphone. Okay, I think it's better now. Hop, burada listening'də heç iş görməyəcəksiniz. Əvvəlin iş görəcəksiniz, guessing-idir, guess edəcəksiniz. Guess-dən sonra biz nə deyərik? Deyərik, please listen to me. Ha, bunu deyərik da, listen to me. Yo, listen. Yes, sir. Listen to the audio. Bu bir söz deyərik. Burada listen to eləməyəcəksiniz. Listen for eləyəcəksiniz. Guess-dən sonra guess elədiniz. İndi siz əvvəldə vaxt verəcəklər sizə. Vaxt verəndən sonra o vaxtda siz guess eləyəcəksiniz. Guess eləyə biləcəksiniz ki, nə mənə listen for eləyəcəksiniz. Listen for yəni mənə yəni ki nə mənədir listen for? Yəni bu sizin əgər mətninizdir, mətnə listeningizdir. Siz bilirsiniz ki, bu cümlənin dalısıcaq mən gəlsirəm. Okay. Bu sizin işinizdir. Listen for'dan sonra həttəmən Yes, sir. o pitchləri ki vardı. Mən bilən cavabları bir pitch də verirlər. Pitch
Bulduq da Nəcruydu. Nəcrü stres verərdik. Stresin 3 model stresimiz var idi. Biri nə mənə idi? Bir استوپ idi, Aha. pauzi. Okay. بعد Stretch idi. Biri uzaldırdıq, biri paz eləyirdik, biri nə edirdik? Uzatər deyirdik da. Louder. Pitch. بلندتر deyirik. Aha, Louder. aferin. Ya bu üç dənə. Bu üç dənə sizin clues'dular برای چی؟ برای جواب. Clue. برای پیدا کردن جواب اولیه. First answer. First answer. خب olar ki guess eləyə bilməmişik ha, ya guess eləmişik də onda məsələn mutmain dərik. ولی bir dənə səfeh bir zat ki var IELTS-də. Cavabı واقعی elə xod cavabı demirlər sualda. Çox çətin olur ki, xod cavabı orada listening-də. Məsələn, cavab nədir? Məsələn, listening-də deyibdi PC. Bu listening-dədir. Mətn listening-də ki, danışıb transcript-də də. Script-də deyib PC. Vəli misal deyirəm, ha bu cəhada çoxsa. Vəli cavablarda, choice-larda cavab nədir? Laptop. Buna bir xas bir söz deyirlər IELTS-də. Multiple language, nə simultaneous. Bu cür bir sözü var buna deyirlər. Bu bir qəşəng bir adı vardı. Bu yəni o lüğətə similar language, similar language deyirlər biləsinə. Similar language yəni o lüğəti ki sizi bu gəlirlər qozinələr ki vururlar, onlar ki iştibahdır, məmulən direct answer ki veribdi listening-də olanlar multiple choice-da verənlər məmulən cavab deyirlər. Məmulən cavab deyirlər. Xoş, gətirirlər onun similar language-ını qoyurlar, məsələn laptopu qoyurlar. Əksər şagirdlərdə ki qulaq asıblar, PC qulaqlarını dəyibdir, gedirlər PC-ni intiqab edirlər. Bəli deyirəm 90% o da demirəm, ha 100% ola bilər. Vəli 90% o cavabı ki xod qozinə orada var, xod biz eşidən orada vardı, o cavab olmayacaq. 90%. Hala olur 10%, 20% demək olmaz ki dəqiqən. Xoş, bəs biz onun similar language-ında asacaq yazacaq. Similar. Yəni bizim işimiz olacaq similar language. Xoş. Similar language-dən sonra da nə şuracaq? Bunları bir dənə də çox cəlib, əlavə bu pisliğidir. Bu vaqəən çox kifir bir zaddır ki, işləyirlər. Kifir deyil, ha, qəşəngdir. Vəli xop da orada zehni çox çalışa çəkir. Xop bu heç kənarı bu bir dənə gözəl bir işi ki vardı. Reading-də deyəcəyəm, reading-də order-la deyirlər, vəli burada order-landılar. In order. In order-da əlbəttə. In order. Yəni mən in order. Yəni ki نظم ترتیبی بود. Aferin. Bebin, məsələn sual 1 deyirik, sual 2 biz listingdə qulaq asmışıq. Sual 2 məsələn cümlə 2-dadır bəli fərz. Sual 2 cümlə 3-də olacaq. Ya cümlə 2-nun cavabı qisməti 2-dən sonrasında olacaq. Məsələn sual 5 cümləyə məsələn 7 olacaq. Bu tərtiblə gedir. Yəni siz tərtiblə qulaq asacaqsınız və tərtiblə gedəcəksiniz qabağa. Şey eləyə bilərsiniz nə mənə? O çox rahatdır. Yəni indi gələcək nümunə baxam işləyək görək nə cür gəlirik qabağa. Və o zaman bunları da kəm zaman çıxardırsınız. Bir dənə ağac var idi biz writing-də nə mənə deyirdik? Biz writing-də deyirdik bu ağacı varımızdır. Buna şaxbərg veririk. Şax veririk, sonra bunlara ayrı şaxələr veririk, sonra bunu yekəldirik, sonra bunu yekəldirik, sonra bunu yekəldirik, sonra bunu yekəldirik. Xoş, burada bərəksidir. Burada siz orada necə? Orada biz idəni özümüz təşkil verirdik, gedirdik, yetişirdik idəhaya, küçlüyə. Burada siz bərəks işləyəcəksiniz. Yəni şaxı bərgi alacaqsınız, həmzaman ki eşidirsiniz. O kağızı ki veriblər, həmzaman onun üstünə siz not götürəcəksiniz. Bəsəbki nə mənə, bəsəbki ağac. Gələcək baxam işləyək deyəm. Bəsəbki ağac çıxardacaqsınız, biləsiniz ki, bunlar nə model bir-birinə irtibatları var. Hala niyaz deyil, ha, ağacı çəkəsiniz dedim də, fəqət o elə ball point da vura bilərsiniz. Hər şey, fəqət o ideya əslində gərək alasınız oradan. Və həmin این چیزیه که باید برای listening انجام برسید. تمام شد. اصلا çətin bir zad yoxdur.
Bir də bölün bunu o 30 dəqiqəyə ki əvvəl vardı, 30 dəqiqədə siz gərək qutalasınız. Listening 30 dəqiqədir. Düzdür deyirlər 40 dəqiqədir və 40 dəqiqə deyir. Vaqiəti yoxdur ki, 30 dəqiqədir. 30 dəqiqədə siz vaxtınız qutulacaqdır. Ondan sonra 10 dəqiqə vaxt verirlər ki, nə cür bunları yazın o kağız ki vardı o kağızın içində, o əsli kağızın içində. Answer sheet. Answer sheet-in içində. Burada əvvəldəki not götürürsünüz, əslində mühüm deyil. Hər nə model yazırsınız yazın. Bəli, bölün nəminə yazmısınız. Bəzən olardı mən özüm də, bəzən çox bəsəlqə, oğlandı da, oğlan uşağı bəsəlqə olur. Notu götürəndə, sonra qeydsən ki, nota baxanda da bilmir nəminə yazıbdı. Yəni o coherency mətləbi beyindən aparır. Bu ağac buna görə deyirəm. Fe'lən ağac təmrin edin. Yəni səy edin bir cürə notu götürün ki, kollə ağacı çıxardasınız. Yavaş-yavaş həsf edin. Yəni fe'lən əvvəl mərhələdə bir cürə gələcəksiniz qabağa ki, ağacı çıxardasınız. İndi gedək bir daha nümunə baxam işləyək. Gedim görüm harda var. Bunları baxın. Mən upload elədim hala bir miqdarını. Məsəl. Matching sample. Bildiniz mövzunu mən istədim də ağac çıxartmadan, yəni mövzuya. Bəli, ideya aslında ondan sonra Bərəks gedir. hamın şey. Okay. Sual budur ki, deyir. Okay. Bunu mən kopyaladım sizin whiteboard'a. Whiteboard. Okay. Usta, vəli o kliplər naxudakı adam listeningində də çox fərq eləyir. Çox təsir qoyar. Əslində əcib bir təsir qoyar. Yəni siz ayrı bir zad olacaqsınız. Bax hələ az işləmisiniz. Əgər bunu məsələn bu 5 ay hər gün bu işi görəsiniz. Yəni Elfan mən təzmin edirəm. Yəni mutmaindən siz bəndə yəni 8.5% gətirərsiniz. Hala mən 9 demirəm, 8.5% gətirərsiniz. Hala gələcək işləyəcək da bu ləhzədə qutulmayacaqsınız. Yavaş-yavaş işləyin. Özü fərdi stress almayın. Çünki qəşəngsiniz, speakinginiz qəşəngdir, writinginiz. Yəni o bir zad 2 şiş istəyirsiniz. Onu gətirmisiniz. Hələ bir dənə də söz. Bu listeningi də qisməti 1-2 bilirsiniz də, 2 ilə 2 çox rahatdır. Section 1 ilə section 2. Usta, bəli elə esmirli, məsələn, ədəddir, maddir, çox rahatdır. esmidir. Bunları siz Əgər siz o çarşı gap filling var. Aha. Bunların ikisini cavab versəz, bu çox cəlib bir zaddır. Heç kəs də bunu bilmir, heç kəs də əməl eləmir. 5.5-i gətirərsiniz. Yəni fəqət bu ikisinə cavab verəsiniz. O birisindən hamısını gələt vurasınız, 5.5-i gətirərsiniz. Bildiniz nə mən uşaqlar ki məsələn şiş istəyirlər. Yenə vaxtda şiş listening nəyə işləyirsiniz? Listening gedin elə yekirəndə o cavab verərsiniz, gətirərsiniz də bir dənə də o birisindən bir iki dənə də vursanız quturdu. Bəli siz 5.5 şişə fikir eləmirsiniz, siz noha fikir eləyirsiniz. Okay, bəs 100% cavabları düz vurasınız. Hələ bir dənə qələt okay, yes. No problems. Dedim, yeklə doyu vurdunuz, 5.5-imizi almısınız, qutulmusunuz siz. Xiyalınız rahatdır. Yeklə doyu da 100% vurarsınız. Hələ indi baxım işləyəcək, görəcək 100% vurarsınız. Hələ mühüm o bizatdır ki, biz istəyirik nə mənə, siz 100% vurasınız. Okay, bu ki var, mən hələ burada getdim, yazıb ki, nə mənə, what does Xop, gedək əvvəldən əminə qərar oldu. Əvvəldə gəs edəcək. What does Jack tell his tutor about each of the following course options? Xop. Nə mənə deyibdi? Xop, 3-dən 4 nə mənədir? Bunları xop gətirəcək nəyək? Bunlardan birində yazaq da. Yəni əgərin ki kamil əncam versə A-dir, şayad əncam verə, şayad əncam verməyə B-dir. Əncam verməyəcək C-dir. Xoş, indi gedək gəs edək. Tərəf danışır indi bir daha müəllim ilə ehtimalən. Hala deyir ki, media studies, dərəcə media studies. Nə mənə deyirsiniz nəzərinizə? Öz nəzər, kamilən bedunə heç zədə listening eşitməmisiniz də, fəqət gəs edirsiniz. Okay? What did you guess? Nə mənə deyirsiniz? Media studies, ona mənim nəzərimə culture and society, فرهنگ رفتی واردی درس‌های مدیا
چون فرهنگ یک ملت حالا وابسته به مدیالاده. بعد جدیدن چون ارتباطات زنان بهتر از مردانده معمولا مدیادا حضور زنان موثرتر. خب yana inki siz deyirsiniz biz gərək deyək ki, hangisini əncam verəcək, hangisini əncam verməyəcək Yes. və hangisini şayad əncam verə, şayad əncam verməyə. Xop, yəni siz dediyinizlə o bizə ki, mən dərk elədim sizdən, əmin edəcəksiniz? Culture and Society. Culture and Society şayad əncam verə. Usta əlbəttə bu course option-dır ha. Media Studies özü qoznələrin biridir. Ara, qoznələrin biridir. Xop, bəs siz deyirsiniz Culture and Society şayad əncam verə. Nə mənə? Identity and Popular Culture. O da şayad əncam verə, xop. Daha. But women and power definitely do it. 100% gərək əncam verə. Xop, daha indi bunlardan Introduction to Culture Theory Media Studies. Bu ki 100% C-dir. 25 Introduction to Theory olmuyor. Yəni əslində əncam verməyəcək. İndi 22 nə mənə deyirsiniz? Media Studies A ya B. Between A or B. Mən də beni B və C deyirəm hala. Şimdi Media Studies در ارتباط hala beni B və C deyək. Çox nə mən olur. Gedək bunun listeninginə burada eşidə bilərsə elə bu share'də açsan. Yes sir. Okay, that's the same. You will hear Xop, bəs nə mən niyə biz qulaq asacaq? Kurslar, dərslər vardı ki, bu dərslərə əncam verir ya vermir. Bunlar da bizim guestlərimizdir. Mən istəyirəm sizə bunu deyəm ki, bu parti C-dir fikirəm, section C-dir. Section C-də sizcə bunu baham dərk edək ki, bunu biz beduni qulaq asmaq çox neçə dərsəd buyuruq. Beduni qulaq asaq, fəqət öz guestimizdir da. Deyək, vaxtımız yoxdur, mən əsam təxmir desiningə. Biz geriq cavab veririk. a communication studies student talking to his tutor about optional courses for the next semester. Xop, Come in. bir dəfə qulaq asa biləcəksiniz ha orada. 2 dəfə yoxumuzdur. Oh, hello, Jack. Have a seat. Right. You said you wanted to see me to talk about your options next semester? That's right. We have to decide by the end of next week. Really, I'd like to do all 5 options, but we have to choose 2, don't we? We have to choose 2. Bəs bunlardan 2 tanesi Two. gərək əncam verə, okay? Bu bir dənə qəşəng. A olacaq. İkisindən asıl. Gedək. Yox. Yes. Okay. Yes, but the choice depends on your major to some extent. You're majoring in communication studies, aren't you? That's right. So, for example, the media studies option will cover quite a lot of the same area you did in the core module on mass communications this semester, the development of the media through the last 2 centuries. Bəs, bu nə mən eşitdiniz? Hələ bu daməsini getmirik. Buracan eşitdik. Nə mən eşitdiniz? اهمیت مدیا استادیز istəyirsən نه دیگه گفت که شما تمام درسایی که مدیا استادیز deyəcəkdi bunları o modulda oxumusunuz. Düzdür? All the studies. Bizə də qulaq asın bu. You're majoring in communication studies, aren't you? That's right. So, for example, the media studies option will cover quite a lot of the same area you did in the Quite a lot of the same area. بیشتر اون چیزایی که قبلا خوندین در So they will cover. core module on mass communication. توی mass communication da biz onu oxumuşuq. Bəs bu oldu C. Yəni bunu qərar dərc. Hələ qoy idaməsini qulaq. This semester, the development of the media through the last 2 centuries in relation to political and social issues. Well, that was interesting, but I've decided I'd rather... Bəs bu olmayacaqdı. Vaxtı dedi, but I've decided. Da bunu ki siz orada cavab vermişsiniz, elə bunu gərəliyin. Bunu siz vurun C. Okay, qutuldu. Yəni biz 50 dərsədir 22-dən, hala 50 dərsədən vurmuşuq bu body. rather do something completely new. There's a women's studies option, isn't there? Dedi mən istəyirəm bir dənə taza bir iş görəm. Bəs bu 100% eydi bu qoləsiz.
آفرین. خب Yes, women and power. Again, it has a historical focus. It aims to contextualize women's studies by looking at the legal and social situation in the 19th and early 20th centuries. So it would be useful if I intended to specialise in women's studies, but I'm not sure I do actually. Well, it might still be useful to give you an idea of the issues involved. It's taught by Dr. Steed. Oh, really? I'll sign up for that then. What about the option on culture and society? That addresses the historical debate on the place of culture since the Industrial Revolution in Britain. So a historical focus again. historical focus again. Bu çağa deyir historical focus again. Yəni təzəşdən də cinəm tarixdir, tarixdir. Burada ki bunu dedi, mən zehnim gedir beynə B və C, vəli B elə qəşəngtərdir. Bildiniz də nə cür oldu? Bu deyir yenə də tarix babətindən danışacaq. Do I get the message you're not so keen on history? Well, it's just that we seem to have done quite a lot this semester. Aha, we see. Deyir biz çox dənət var history danışmışıq bu semester. So maybe he'll do that, maybe he won't. B qəşəngdir. Anyway, I'll think about that one. Ha, I'll think about it that one. Görürsüz 3 dəfə təkid elədi ki, bunun cavabı B-dir. آره İrfan. دربارش فکر میکنم. آره 3 Yes, dəfə sir. bunu təkid elədi ki, bu cavab qozunə B-dir. Bu iş görəcək ayət. Çox qəşəng işdir bu. Yəni sizin cavabınızı bir dəfə yox, 2 dəfə yox, şayad məmulən 2 dəfə, 3 dəfə deyəcəkdi. 100% ayrı bir dildə, ayrı bir modeldə deyəcəkdi. Çox müfiddir ha. Əgər başarırsınız ki, siz orada da ki listening işləmisiniz də, həm listening işləyirsiniz, həm speaking işləyirsiniz, həm vocab işləyirsiniz. O vocablər ki siz orada öyrəşirsiniz, bilməm, fikrim təzə lüğət çox gərək ola biləcə. Mən o cür ehsas edirəm. Düzdür? دوستان مطالعه eləyirəm də lüğət. Beləxərə mən vallah reading-ə baxanda görürəm ki 3 dənə lüğət başlamıram. O biraz bilən əziyyət edir. Və readingi deyəcəm də. Gəlin dəfə bu listening bilməm inşallah qutaraq. Readingi də siz qərar bax nə qədər lüğət öyrəşsəz yenə də onu readingdə danışaq. Əslən əziyyət eləməsin. But don't panic at all. Əslən fikir eləmə onun babətində. Okay? Benim 24. If you're interested in a course focusing on current issues, there's the option on identity and popular culture that approaches the خب burada dedi ki bu B-dir, xanım dedi. subject through things like contemporary film, adverts, soap operas, and so on. That sounds interesting. Can you tell me who runs it? Well, it's normally Dr. Stevens, but he's on sabbatical next semester, so I'm not sure who will be running it. It should be decided by next week, though. Right. Well, I might wait until then to I might wait. Gördünüz, yenə təkrar elədi. Ki bunun cavabı qozunə B-dir. decide. And the last option is Introduction to Cultural Theory, isn't it? I'm quite interested in that too. I was talking to one of the second year students and she said Buradan B-dir. Ey. Buradan A-dir. A o B-dir arı. I was interesting. Buradan A, B-dir. Dedi interestedəm, bəs ya A deyə B-dir hala. it was really useful. It made a lot of things fall into place. Yes, but in fact, in your major, you'll have covered a lot of that already in. Aha, okey. Gördünüz qismət əvvəldə dedi A ilə B, bizə həds vurduq A-dir bişlər. Listening-də. Və üçün biz bilirik ki, gərək nəməniyə qulaq asaq. İndi bu xanım təşdən dedi, düzdür ki, sən bunları söyləsən, vəli qəblən sən bunları oxumusan. Bəs cavab olar nə mənə? C. Communications 102, so that might be less useful. That might be less useful. Bir sərdə təkrar elədi ki, bunun cavabı C-dir. Yəni biz özümüz guessdə C demişik. 2 dəfə də bu xanım deyibdi ki, ağa bu C-dir. Digə indi bir dənə zamanımız ki, gələ bunu vura məsələn A, da o elə həqqidir ki, neçə ala, məsələn 4 ala ayılsın. Xab, indi biz bu guessləri ki vurmuşduq, görürsünüz neçə dərsət vurmuşuq. Kamil vurmuşuq da, بدون اینکه qulaq asaq kamil cavabları vermişik. Görürsünüz nə iş görürük? Yes. Bu tamam işlər. İndi məsəl bir dənə ayrısında gedək. Usta faqat burada yazmışdı ki, elə ikisini həttən intiqab eləsin. Biz bir gün A tapdıq. İkinciyə hansı olacaq? Mən 2000 demişdi ki deməmişdi ikisi də bir.
We have the following course options. Write the correct letters. Yazmıbdı ikisi de A olsun. Listening'i de bir yerde Sən eşitdi var. əvvəldə Bir listening-in yerdə barədə eşitdi var. demişik ki, bu 5 dənə mövzulan, gələ ikisini intixab eləyəsən. Gərək ikisini intikab edək. Xoş birinci intikab edəcək Woman and Power. Bu heç. İndi bir dənə də o B-lərdən intikab edərdi o. Da ikisi də A olsa, onda heç B-imiz olmazsa hamısı olar C-də. Düzdür, məntiqən düz vurmuşuq. Hala bulan cavabların mən bir ləhzə baxım görüm cavabları cəhəl. Yeah, it has the answers. Okay. These are the answers. 21C, 22A, 23B, 24B, 25C. Görürsünüz. Yəni 100% siz seksiyona C-də cavab verdiniz. Bedun اینکه حالا مثلا qulaq asasınız. Bu listeninglərin fayllarına mənə adı sizdə vardı. Bunlar IELTS-inkidirlər də, xod IELTS-inkidirlər. Xod imtahanهای قبلی Usta vallahi mən bir dənə listening download elədim. Amma ləhcələr müxtəlif. Biraz listeninglər çox ağır olur da. Məsələn, New Zealand-inkidir, Scotland-in ləhcələrdir. Müxtəlif ləhcələrdə baş tapmaq olmur. Olacaq, ləhcə olacaq. İndi siz işləyirsiniz orada, speaking-izə işləyirsiniz. Orada ləhcələrin üstündə işləyirsiniz. Düzdür? Ləhcə varızdır. Məsələn, xanımə nə bilirəm fəlani ləhcə ilə nə mənə ilə danışır ki, vaqəən adlı dildə qulaq asanda eşitmək olmur. Bilmir nə mənə deyir. Vaqəən bilmir. Məsələn, New Zealand, əsən xod Avustraliyalılar, əsən biz Avstraliyanın dilini bilmirik. Yəni xod mən Avstraliyalıların dilini bilmərəm. Çox çətin danışarlar. Hətta onlar ki, məsələn, o şahidlərdə ki, gedib Avstraliya, məsələn, danışaram da, chat elərəm bilərlərlə. Deyirlər, biz burada gic qalırıq, bilmirik bunlar nə deyirlər. Vaqəən çox səfeh ləhcələr var. Hala indi fərz edin, xod Avstraliyalılar New Zealandlıların dilini bilmirlər. Gör onlar nə mənədirlər də. Bir də məsələn, nə mənə deyirdi, o görüm, göndərmişdi bu, keçən term uşaqların biri, Aussie. Aussie, yəni Avstraliyayı. Onlar Aussie. Çox acı. Bu cür masketiyor nə mənə, masketiyor deyib, nə mənə, göndərib mənə videosunu taparam, əlbəttə WhatsApp-ım yoxdur. Taparam o videoyu göndər. Deyir, mən bir il əvvəlki gəlmişdim bura. Çox çətin idi. Vaqəən də düz deyir. Çünki dilləri çox bizdən fərq edir. Yəni o bizə ki, biz öyrəşmişik, o dəyir. Avstraliya. Hala digər, məcbursuz gərək öyrəşəsiniz. Ola bilməz ki, öyrəşməyəsiniz. میگه که اوکی خب which hotel matches each description کدوم هتل matches each description بسام پیدا ساده دو اوکی خب which hotel matches each description choose your answers from خب bunlardan birini intikab edəcək یک cür vuraq da خب necə vurursunuz guess edək əvvəldə guess edək bilaq ki nə mənə deyəcək خب عرفان Yes sir. شماره گشته که دیگه دیدی چی rural area ruralda روستای منطقədə Carlton House ola bilər fikrini. O da böyük hotel. Rural area. Yəni nə mənə? Hansısı? Məntəqəyə Rustaydı. Təbiətə imperial olanmaz ki, məntəqə Rustay, Royal Oak. Niyə Royal Oak olmaz? Oak cəngəldir da. Oak məgər cəngəl deyil? Yes. Dərəxtəni nə mənə? Sarf, çenar. Oak trees da. O Amerikada zət da var ha. Bu cəngəldə olur. Mən fikrim. Yes. İndi ya. Be qolu Carlton House olar ya Royal. Yəni ya i olacaq. Hala i çoxlar nəzərə gəlir. Düzdür. I üçün cəngəldir ya da nə mənə? Ya da B. Xob. Bu behtar nəzərə gəlir. Xob. O birisi nə mənə deyirsiniz? Only opened recently Imperial.
Imperial. خب. Okay. Offers facilities for business functions. O da şey de olabilir usta, D de olabilir. D de olabilir değil mi? Majestic. The Majestic. Bir de nasıl izafədir da bunlar. Hala. Offers facilities for business Function. offers facilities for business functions. Maybe business. Deyirəm mən yeki B həsb eləyox, B qoyuq məsələn burada. Bəs bunu yazaq B və C. B və C. Çünki bu adlar qəşəng gəlirlər də Imperial və Carlton. Hala. Has an indoor swimming pool. Aha. Bu da Hotel. A vuraq da. Buyur. Hala bu guess'dir da. 100% guess vururuq. İndi öz zehnimizdə 100% deyirik ha guess. Bunlar da 50-50'dırlar da. Sualı doğunan sizə 50-50 olmuş. Xoş gedək qulaq asaq çox nəcib buyuruq. Hətta əqəl yolun yarısını yeyirik da. Example. Yes. Okay, let's listen. You will hear a man talking to an official at a tourist information office. Yeah. Can I help you? Yes, I was wanting somewhere to stay for a few days, a 4 or 5-star hotel. Can you tell me something about the possibilities? Okay. Right. Well, there are 5 hotels that might interest you. Were you wanting a city centre location, or would you be interested in something a bit further out? Well, I do have a car, so I could go for either. Well, there are 2 central hotels in the range you're looking for. There's Carlton House and the Imperial. Xoş, bəs bunlar heç birisi deyil. Düzdür? Ya Carlton House ya Imperial. Yes. Deyirlər. Qız dedi ki, istəyirsən mərkəz şəhər olsun ya Xaricə şəhər istəyirsən ya daxili Ha, şəhər? oğlan- Deyir mənim maşınım var, gedə bilərəm xaricə şəhərə. İkisinə də gedə biləm. Qız dedi daxili şəhər bir dənə Carlton'dır, bir dənə nə mənə? Imperial-ları. Bunların ikisini də fikrim. Yes. Ara. Xoş, bəs Bunlar daxili şəhərdir. bunlar daxili şəhər. Bəs bunların ikisi deyirlər. Biz nə mən intiqab eləmişdik? Biz Yes. iyi deməyib hələ. Buracan hələ yaxındır bizim intiqabımız nisbətən düzdür. They're both near the main square, but if you've got your own transport, you might be interested in the Royal Oak. Aferin. Okay. Yes. Gördünüz da biz nə demişdik? Royal Oak. Dəqiqən o bizə ki biz demişik hamandır. Xanım da dedi Royal Oak'da interested ola bilərsən. That's out in the country. In the country. Bir dəfə də təkrar elədi cavabı. Yəni biz 3 dənə burada clue almırıq ki, bizim bu qozinə heç iyi vurmuşuq düzdür. Okay? About 10 kilometres away. Very peaceful. Very peaceful. Yenə də 4 dəfə bizə burada bunun cavabını deyibdi. Görürsüz, hey təkrar edir ayırıcı. Then there's the Bridge Hotel and the Majestic. Bridge Hotel and the Majestic. They're both in town, but not in the centre. They're out on the airport road. That might be a bit far out, actually. Okay, now the other 2 you mentioned in the city centre. Can you tell me a bit about them? Dərtbə City Center, yəni B ilə C danışır. Yaxşı, indi dedik ordurdadır Mərkəzi da. şəhər. Düzdür, dedik ordurdadır. Bəs burada B Yes. ilə C, bəs D olmayacaq. Ya B olacaq, ya C olacaq. Düzdür, çün ordur ilə tərtibi ilə getsən, indi ya B-dir, ya C-dir deyə bu 2 dənə babətlə danış. Xoş, nə deyirəm? Well, they're both excellent hotels. If you want something with a bit of character, Carlton House is quite unusual. It's a very old building that was originally a large private house. It was bought by the Vannies chain, and they completely refurbished it. Aferin. Dedin əmin nədir bu Carlton House? Ki bir dənə saxtaman qədimidir. Nəm kim alıbdı?
təzəşdən oranı furnish edib, tazalayıbdı, taza vəsait qoyubdu və Took their first guests just a few months ago. əvvəlin mehmanش رو چند هفته پیش دریافت کرد. Bildiniz bu ki ordurla gedir, bizə köməkləşdi ki biz bildik B ilə C-dir və burada da ki dedi da əvvəlin mehmanış رو چند هفته پیش دریافت کرد. Bəs میشه چی؟ B. C. نه B دیگه ببر. B دیگه The Carlton House. گفت Carlton. Yes, But it's بله، already got Carlton House B'dir Sherman. Okay, okay. an excellent reputation. That's a 5-star hotel. Or there's the Imperial, which is a much more modern building. That also has its own gym, and it also has internet connection and meeting rooms. Okay. Carlton House'dan sonra getdi Imperial'ı danışdı. Dedi öz nələri var, interneti var, filanı var və meeting Jimmy var, connection room var. Arı və meeting room'u var, düzdür? Dedi da meeting Yes. room. Meeting nəmin üçün istifadə olar? Business. Biznes üçündür. B2 üstə vurmuşuq, bəs B dəyir 100% C-dir. Yəni görürsüz, tamam guestlərimiz təqribən düz çıxırlar. Hala guesti ki biz özümüz vurmuşuq, öz zehniyyətimizdən bedünü ki eşidək. Hala gedək o birisine biz vurmuşuq A. Gedək It's used for conferences and corporate Yine de dedi conferences and cooperatives. events as Corporation events. Bəs yine de bu olduğunuz nesi? Hey tekrar edin cevabı. Hey cevabı tekrar edin. well as private guests. That's 5-star as well. Does it have a swimming pool as well as a gym? No, the Royal Oak has an outdoor pool, which is lovely in the summer, but the only hotel with an indoor pool is the Bridge Hotel. Kutuldu. The British Hotel. Bridge Hotel. Bizde demişik Bridge Hotel. It doesn't have a gym, though. The Majestic is planning to build a swimming pool and a fitness centre, Da çertopert bizatları qulaq asmayın. Vaxt ki mutmain olduğu cavabda siz yazın o kağızda. Yazın kağızda ki vaxtı. Yəni biz tamam o mərahili ki geririk qabağa. Bizə köməkləşir ki biz cavabımızı alaq. Bəli deyirəm, o çətin bir zatlarda həttəmən not götür. Burada vaqan nota niyaz deyil. Hala gedək o birisine ki Ustad, fəqət hər ləhsəki cavabı tapdıq, amma ləhsə ən seçdə var. Yo, ən seçitə yox. Kağız veriblər, o kağıza yazacaqsınız. Çünki qələt qulət olacaqdı. Nəm handwriting çox mühümdür. O 10 dəqiqə ki vaxt verəcəklər, bəd 30 dəqiqə sizə vaxt verəcəklər ki, nə edəsiniz? Onları yazasınız. Onu lütfən çox rahat nə edin? Vurun ora. So, iPhone-u da qələt tutdular. Ay, tutullar. Bir ləhsə bu gəlsin. Okay. Mənim qızım yuxudan durdu, qaçdı gəldi. Okay, daddy, just wait for me. Okay. Just wait, okay. Joshua, wait, please. Wait, please. Wait. Just a moment. Efendim bir dəqiqə mən bu götürüm gətirmişdim. Gəlir. Olsun. Olmayacaq. Elə xüsusidə cəld yanında olmaq lazım. Be careful. Oh, sorry. Where is our whiteboard? Where is the whiteboard? Hara getdi bu whiteboard? Okay, anyway. خب siz bunu yazıp ki
olmuyor. Bunları əlbəttə mən bir də okay. Qapıcıdaq kesinge. Types of insurance chosen. Customer wants goods delivered to fellow. خب nə edirsiniz? İşte bunlara da dediniz nə dərsə. Məmulən olaraq işlə olmur. Məmulən. Olaraq şey etmirik. Olar cavab olar. Customers olur. Standard insurance, BMI standard. Types of insurance. Deliver to Bunu types of insurance chosen economy, standard premium. Çətindir da, bu vaqəən cəh eşidək qulaq asaq. Vəli xub öz gesimizlə economy ki məmulən intiqab eləməzlər bimədə. Çünki biməyə məsələn yük vuranda məsələn 1 milyon dolar məsələn qiymətidir. Ya standard olur ya premium. Məmulən premium vurarlar. Ki tamamı biməni nəzərdə alsın, bəli standard da ola bilər. Hala tərəf qıtmır olsa standard vurar. Hala beyni bu ikisi qalsın və çox premiumu nəzərdə saxlayıq da. Çünki burada deyir də wants goods delivered. Vaxtı tərəf goods-u var, yəni alverçidir. Yəni var da sadrat işindədir. Bəs sadrat işində oldu. Da heç vaxt gəlib biməyə ərzan qiyməti vurmaz ki, yükü də hara göndərərlər? payana olur da küçən terminal depot olmaz. Bəli də porta göndərər. Gedək qulaq asaq buna. Ustad depot məyə payana olmaz. Yo, o payane bardı. Nə deyirlər payane barı? Bu cür səkkular olarlar. Terminal kimi. Ha, terminal kimi. Oradır. Okay. Porta göndərərlər də. Məsələn, biz yük aldıq, gətiririk. Gələr bəndə Abbasa. Tərxiskar gedər orada tərxis elər. Gələr cinsiyyət şərəlimizə. Portudur da. Sətlərsə portudur. Bu bedunə, yəni sonuçları portudur. Hələ bunu, mən sinibini tapım bir nəsə. Multiple choice. Bunları mən upload elədim. Heç vaxtımız tələf olmasın. Multiple choice. Okay. Fikirəm bu olacaq. Hala qulaq asaq. Okay, right. Now, obviously insurance is an important thing to consider, and our companies are able to offer very good rates in a number of different all-inclusive packages. Aha. Sorry. All-inclusive packages. Yəni burada qız deyir ki, ağa mən istəyirəm sizə premium satam. Qızın nəzəri ilə burada tozif verirsiniz. Ya mən məxəm premium üretim bedəm. Xoş. Bəs feylən buracan okey. Could you explain a bit more? Yes. Sorry. There's really 3 rates according to quality of insurance cover. There's the highest comprehensive cover, which is premium rate. Behtərini premiumdur da. Then there's standard rate, and then there's economy rate. That one will only cover the cost of the contents second hand. Oh, I've been stung before with economy insurance, so I'll go for the highest. Neçə seri bunu bizə dedilər? 4 seri, 5 seri bizə dedilər ki, axı cavab premiumdur. Yes? You could see that. Yes. Yəni 4-5 seri رو کامل تکرار کرد که آقا جون cavabımın بایستی premium باشه. حالا cinə də əlbəttə cəhət təkrar eləyə o cür danışırlar. And can I just check, would you want home delivery or to a local depot, or would you want to pick it up at the nearest port? The port would be fine. I've got transport that end. Fine. Yəni port. Be fine. Hələ 2 dəfə də deyib. And Qutuldu da cavab bu 7 saniyə bər 2. will you be paying by credit card? Can I pay by check? Tamam şo. Okay, right.
Tamam, çox rahat gördün. Yəni əslində zəhməti yoxdur ki, deyəsən ağa mən zəhmət çəkirəm, nəm əziyyət oluram, nəm çox rahat. Əslində gesindən siz kanlı cavablar verirsiniz. Bir dənə sentence completion. Okay. Bunu vuraq, bunlar qəşəngdirlər. Elfan, bəs bildiniz da nə iş görürsünüz? Mən 100% istəyirəm ha listening-i vurasınız. Əgər listening-i vuranmasaz, Predict eləyir hardan. 100 ara. Bu da ki o deyirdi ki, sən Serhan no more than 3 words falanlar. Bunu indi mən copy olunsa əgər qəşəng olacaq. So do you have any gap filling? Gap fillers, yeah, I do have. Oh my god. Okay, bu görürsünüz, necə görürsünüz bunu? Soru qəşəngdir, okey. Yaxşı. Şu 19-dən o tərəfə düşməyibdi mənə. 11, 12, bəli, 15 hər zaman var. 19 həcəm. Bızı fontuşu küçük qanam. Font. Okay. So bunlar məmulən paraphrase sualda olur da. Biz gəl ona təşxis veririk cavab. Ara. Okay. Xop, kim qəşəngdir indi görsənir ara? Qəşəng görürsüz? Yesus. Xop, deyib, bu bir kəz nə mənə 3 words yazmayacaqsınız da burada. Xop, nə mənə yazırsınız? Sualı 11-də bir də name olacaq deyir, ism. Deyir ki, National Mərkəzi nə mənə, Mərkəzi Arts به عنوان شناخته میشه برای چی؟ به عنوان is well known for burada vardı complex consists of concert rooms, theaters, cinemas, art galleries, public library, restaurants. Bunlar o mərkəzdə vardı. Bəs o mərkəz bu ünvanı nə mənə tanınır? Nə mənəsi çox məşhurdur? O mərkəz mən olsam nə mənə cavab verirsiniz? Siz? Baxın qozinələ, baxın onlara. Onlar orada var. Konsert vardı. Vaxtı deyik konsert room'u var, bəs o mərkəz 100% konsertdir. Yeki az mənim cavablarımın biri konsert olar. Bir dənə cavablarımdan what happened? What happened? What happened? It's okay. No problems. No problem. Did it hurt? Okay. No problems there. Okay. Konsertdir. Bir dənəsi konsert olar, bir dənəsi də music olardılar məsələn. Concert, music. Food da ola bilər əlbəttə. Food da deyib də. Hala məsələn bunu əgər istəsək qəşəngtər, hala 3 words yazaq, nə mənə yazarıq? Food'a. Yox, müzik hə, food da ki 3 word mən deyib, وقتی deyib بیش یعنی نهایتاً 3 تا لغت باید بنویسی. شما یه دونه هم میتونی بنویسی. نیاز نیست که 3 تا بیشتر. حالا من نظرمه مثلا کانسرت yazaq یا میوزیک فقط yazaq. یا حالا شاید listening-də indi gələcək də biz indi first guess-də konsert ya music yazırıq. Okay. Historical background. Historical background. Falan. Nə mənə deyəcəksiniz buna? Soruldu. Bir dənə bir yerin historical background-ıdır. Bir dənə place-idir burada cərəh deyək. Bir dənə place. Bir dənə place-in adıdır. Ehtimalən məsələn
concert room ola, ehtimalən library ola, şaید rooms ola. Nə amın olacaq da Bir orada? daha place olacaq da, bəli, deyib bu place'in historical background'ı falandır, bəhmandır. Ya rooms olacaq, concert rooms. Ya concert rooms'ıdır, ya da nə mənadır? Ya nə mənadır? Art galleries heç olmaz. Ya galleries olacaqdı. Ya da nə mən olacaq? Library. Yaxşı, bu 3 dənədən biri olacaq. 4 dənə hələcəz. Open to public. Open to public. So center was adjective olacaq da şumarə 8-də. شماره 13 center was bəli. Center was adjective olacaq. Center was nə mənə məsələn? Bilmirik. Əslən həzf etmək olmur. Bunu adjective yazın, bilmişəm yazdı. Ehtimalən məsələn در رابطه با tərtəmizi, در رابطه open məsələn ola bilər. Center yo. 1960 center was opened. Center was organized. Enormous. Yox, passive kimin halətində adjective olacaq? Məsələn olacaq organized. Organized. Ya məsələn nə mənə opened. Ya bizdə deyib bunlara şəbih bir zət gərək ola da ki, gətirəcəyimiz. Opened yox, yazıb. Opened 14-də vardı. Opened deyir. Hələ organize bənzər bir zət şəbih gərək ola. 14-də deyirəm mənə in falan, in 1400 falan, opened to public. 1940-də, aslında 1960, 1400 nə mənədə? Guess کن ببینم. دیگه 1940 توسط بمب نابود شد. 1960 مرکز شهر بود حالا organized. Bu 1400 در ببخشید bu شماره 14. Bu yazıb 1960 چیده قبل این چیده. خب bu şömərə 13 1960 1900 məsələn 60-da məsələn təmiz olsa, clean də ola bilər. Şömərə 13 clean də ola bilər məsələn, cleaned, managed. Bunlar şərh bizə. 14-də onlar nə mənə? 14-də deyək 1900 neçə deyərsiniz? 60-da təmiz olsa 10 il çəkərdi. Onlar 70. Məsəl. Ara? Yes. Bu 15 managed by 15-də managed by ara? Managed by Yes. Managed by kim? Managed by Name. Burada da اسم olacaq da. Bir dənə اسم şəxs ya اسم şirkət. Ara deyə اسم şəxs, اسم şirkət, اسم məsələn kim olar? Managed by məsələn TFT company. Məsələn də hala bu yaxşı biz anlaşdıq. Xub bilirik indi bəs nə məniyə qulaq asacaq. O bir zətlər ki biz onlara qərardır qulaq asaq. Bunlar nə məniyə mühüm, nə məniyə çox tanınır və o yeri ki tarix səhəsini deyibdi, sali ki 1960-da nə ittifaq düşür və nə vaxt açılır. Nə vaxt açılır və hangi company bunu manage edibdi. Xub gedək qulaq asaq. Bunu upload edəmişəm. سوال 16-də ustad. 16 Days per year. 16. Sizdən 15-ci də, 16-ci məsələn 4 Ax 16 times a məndə day. yoxdur. 16 harda oxuyursunuz? I don't have 16. Hanı 16? şumarə 16 open altındadır bu. Days per year. Okay. Mən görmürəm. Məndə yoxdur 16. Okay, nə məndə days per day, per year? 365 days. سوال 16. Məndə görsətmir 16. سوال 16-dır. Cay xali, gap filling, days per year.
خب neçə olar? Məsələn, neçə gün? 360 روز. آره 360 روز. اوکی. Homeyda Allah səni insaf. Homeyda. Bu ağlayır, mən klasdayam. Duca. Okay. Upload another. No more than 3 words. No more than 3 words. No more than 3 words. Hala gesələmişik da, görək nə cürdür gesələrimizin bəzi. No more than 3 words. Xəbərim. Section 2. You will hear a radio broadcast called Focus on the Arts. First, you have some time to look at questions 11 to 16 on page 4. Və budur. Usta düzdür. Bax, əddir bu, ədirə. Hala. And welcome to Focus on the Arts. Okay. I'm your host, Dave Green, and this is your very own local radio programme. Every Friday evening, we put the spotlight on different arts and culture facilities and look at the shows and events that are on offer in the coming week. And today, the focus is on the National Arts Centre. Xoş. Now, if you don't already know it yourself, I'm sure you've all heard of it. It's famous throughout the world as one of the major venues for classical music. Tamam şud. Biz bilirdik nəməniyə qulaq asacaq. Nəməniyə qulaq asacaqdıq. Bu nəməniyə mühüm, nəməniyə çox məşhurdur. Nəməniyə məşhurdur? Major music and classic. Classical music. Əlbəttə biz qəblən yazmışdıq cavabımızı. Biz nəməniyə yazmışdıq? Biz yazmışdıq music. Düzdür? Cavabımızı indi təkmillədirik, deyirik Yes. classical music. Bəs biz bunu okey cavab vermişik. Xoş, verim canım. But did you know that it's actually much more than just a place to hear concerts? The centre itself is a huge complex that caters for a great range of arts. Okay. Under a single roof, it houses concert rooms, theatres, cinemas, art galleries, and a wonderful public library, as well as service facilities including 3 restaurants and a bookshop. So, at any one time, the choice of entertainment there is simply enormous. Xoş. So, how did they manage to build such a big arts complex right in the heart of the city? Well, the area was completely destroyed by bombs during the war in 1940. So the opportunity was taken to create a cultural centre that would be what they called the city's Rədd elədik. Demədik bizzət historical background. Hala qoy bir şey də qulaq asaq. famous throughout the world as one of the major venues for classical music. But did you know that it's actually much more than just a place to hear concerts? The centre itself is a huge complex that caters for a great range of arts. Under a single roof, it houses concert rooms, theatres, cinemas, art galleries, and a wonderful public library, as well as service facilities including 3 restaurants and a bookshop. So, at any one time, the choice of entertainment there is simply enormous. Rocan hisset deməyib. So, how did they manage to build such a big arts complex? Hisset deməyib. Ara, Irfan, mən hiç eşitmirəm. Siz bilməm eşitsiniz. Usta big enormous olmaz cevabı. Hı? Book show. Restorandan sonra bir de book show deyip. Usta bir de qeydində alıyor. Bookshop dedi. Bookshop dedi. Bir dənə bookshop dedi. Bookshop dedi, amma bookshop dedi. Historical background. Usta history background o birisi sual işte. Yalnız daha önce bir onu Aferin. Bu ayrı bir zattı. Mən iştibah tutmuşam. Biz sualı 12 یک گزینه‌ای از bulardı. Yeki az bulardı ki bookshop'dı, düzdür, aferin. Bookshop'ı dedi. Mən axtarırdım ki, dəvətə o tarixi bir dənə bir yer danışacaq. Vəli, okey. Bookshop qozinə şömrə 12-dir. Ara, aferin. Bu bookshop'dır. Ara. Bookshop dedi də. Bir dənə də bookshop var ki. Now, if you don't already know it yourself, Now listen.
and look at the shows and events that are on offer in the coming week. And today the focus is on the National Arts Centre, range of arts. Under a single roof it houses concert rooms, theatres, cinemas, art galleries and a wonderful public library, as well as service facilities including 3 restaurants and a bookshop. Ara bookshop. Aferin. 12 bookshop'tı. Adı yazmışıq library ha burada. Veli ilə həmin bookshop çox qəşəngdir. Okay. Aferin. İrfan. Şömrü sizdə. So, at any one time, the choice of entertainment there is simply enormous. So, how did they manage to build such a big arts complex right in the heart of the city? Well, the area was completely destroyed by bombs during the war in 1940. So the opportunity was taken to create a cultural centre that would be what they called the city's gift to the nation. Of course, it took a while for such a big project to get started, but it was planned in the 60s, built in the 70s, and eventually opened to the public in 1983. Yaxşı, çox qəşəng. Ever since, Bildiniz də bunları. Aldı cavabları. So 1917. Əvvəl bildiniz o sualı siz nə bildiniz nə dedi? Siz nə dedi planned. Planned in 1960. 1960'de planned. برنامه‌ریزی شد. Ara. 1983 ara 1983'de open logo bize geri döndü. So, how did they manage to build such a big arts complex right in the heart of the city? Well, the area was completely destroyed by bombs during the war in 1940. So the opportunity was taken to create a cultural centre that would be what they called the city's gift to the nation. Of course, it took a while for such a big project to get started, but it was planned in the 60s. It was planned in the 60s. Okay? It was planned in the 60s. Built in the 70s and eventually opened to the public in 1983. 1983. 13 il az demişik. 1983. Vəli xop bülürük da zaten nəməliyə qulaq asacaq. Okay. 1983. Yes. Obviously company. Ever since then, it has proved to be a great success. It's not privately owned, like many art centres. It's not privately owned. Bəs bir dənə kompaniya dövlət bunu zad edir, idarə edir. İndi havalar Sahibi bir şəxs dاره. adam dövləti bir yerdir. Şimdi But is still in public hands. It's run by the city council. by the city council. Public hand. Public hand'den sonra deyir təvəssüdə city council zad olur da. City council konsul şəhər. City şəhərdari da run olur. Xoş, indi gedək biz gəslərimizə. Çox qəşəng gəs vurmuşuq. Bir fəqət 12-də həmən iştibah almışdım. Siz qəşəng dediniz onu. O da ki, burada da ki 1970 xop bir rəqəmdir da zaten. Bu da planned, organized biz demişik zaten. Organized burada yazmışıq. Planned, organized ola bilər. 1970, 1983. İnəm ki TFT Company, City Council. Çox qəşəng demişik. Okay? Fövqəladə qəşəng demişik. Aha, bir daha sualı 16 qalıb. 16 qulaq asaq. 16 nə demişdi? Days per year. Okay. چند روز در هفته حالا باز. Okay. Both our National Symphony Orchestra and National Theatre Company were involved in the planning of the project, and they're now based there, giving regular performances every week. And as the centre is open 363 days of the 360 days. 63 days. 3 gün az demişik. Qəşəng demişik da. Yəni bedun listening 360 days. Çox qəşəngdir. Ara, qabil qəbuldur. Mənim özümə ki qabil qəbuldur. Yəni behtarin biz listeningi bedun ki qulaq asaq, cavablarını vermişik. Özü gap fillerdir da vaqan. Qəşəngdir. Xoş, benim yeki حالا bu illab çətinlərdir da, bu qövlə siz illab da ru əsab olanlardır. Gəffilik bəli usta, çətin tərin gəffilik olsa testidir, location-dir, map-dir.
Ha, maplər ki çox rahatdır. Mən bir də sentence completion, bundan sonra bir dənə edək sentence completion-a. Okay. خب. Bunu cərə bunun şeyi var. Bunu cərə upload edeyim. Əksiz adı vardı. Yazır upload edeyim. Usta 2 hafta bundan qabaq zamanın Amuz Lazım imtahanı var idi və Təbrizdə verdilər. Bəli, Təbriz idilər. Təbriz idilər, çox da qəşəng çəkmişdilər. Özünə aç. Bütün kopya olmur ona görə. Ha, bunu cə upload edeyim. Okay. I think you can see that now. Yes, we can see that. We write no more than 3 words. Understanding the world's oceans. Understanding the world's oceans. Dünyaya okyanus. Mütəbadil dünyaya. Şivet menüs. Understanding the world. Oceans. Mesela climate. Understanding the world's ocean. The robotic float project. Projeye şenaver bu robotaya şenaver. Float is shaped like a cylinder. Ara. Cylinder demek olar da. Cylinder. Bəli. Ya mesela silindirden sonra ne olabilir? Usta float burada şenavari olmur mu? Niye şenaver burada? Burada biz söktüğü şenavari mesaj şekli falan ha. Mesaj şekli ne mene yazaq? Deyir ki float o robotun adı dengar. Bu görürsünüz capital yazıbdı bunları robotic float. Bu adı. Yes. Bu deyir ki float hemen o robot saxta şöyle bir şekilde. Xub nə şəkildə onun üstünə cürdürüz? Bir silindir ola bilər, bir də circle tube ola bilər məsələn. Tube şəklində ola bilər. Silindir şəklində, tube şəklində qəbuldur. Scientists from all countries. All countries. Not all countries. Hələ bir də all countries. Countries-də amma indi neçə də countries-də olacaq qulasıq. Countries, but So I mean country name. Country names like Norway məsələn falan, Norway. Yes. Sweden falan, o da ola bilər, ara, o da ola bilər. Gəl qulaq asaq da. Və mən fikirəm countries olar. But deyir ki from all countries. Məsələn, students from Norway and Sweden. Hala, qulaq asarıq. اون یکی قسمتش گفته که complete the notes on the diagram below. خب bu hemen o olardılar. Hemen o sırkı. Hemen o silindirler. Robotda burada bölünür də, ustavanə şəklidir. Ustavanə idilər. Elə silindir olacaq. Tamam. Ocean and xop, istəsən əminə vurursunuz. Information o gəlir. Bunlar burada gedirlər üstə gəlirlər aşağıya. Xop. Average And analyze. Analiz edin. İstəsə yəni analyze. Analyze. Float.
dropped into ocean and analyzed by satellite. Analyzed by satellite. Controlled by satellite. Controlled geçərlərdi. Controlled by satellite. Or analyzed gəlmir, controlled geçərlərdi. 25, what's your answer for 25? 24 average distance travel. 24. Just a moment. 24, okay. Bir dənə ədəd olacaqdı. Average distance traveled. Ədəd cərh ola da. Ədəddən sonra məsələn Number. Məsələn X kilometer. Hala. Okay. 25. Float records changes in the salinity and temperature. Oceans. Temperature changes. Salinity and temperature changes. Changes in salinity and... Yox da oceans'ın nə mənəsin? Oceans'ın salinity və temperature changes'ın təxir əndazə tutulur. Var ki, nədə sual yox tutuldu. What time period can the float project help with the issues? نه منم چه زمان طول میکشه که با اینا چی کنه اینا رو حل کنه من بیو خیابون میرم in the near future in the long term future at present خب النینو نه bana dost. Addı da bir dənə müşkələ, bir dənə problemdir. Burada yazıb da issues ki vardılar. Bir dənə müşkələ El Nino var. Di El Nino ilə nə bunu çətindir da deyə söyləməz. Xoş. Okay. What happened? No, don't kiss. Hamid. Oh, hello. I'm back. Sorry, I was disconnected. خب El Nino, global warming, naval rescues, sustainable fishing practices, and crop selection. خب نمونه diyorsunuz. Guesses نمونه. El Nino in the near future, global warming at present, naval rescue. Bunu diyorsunuz yanına bana B. خب sonra o bize global warming. In the future, near future, or in the long future? Long future, ara. Long future geçerlerdi. Sonra 28A. خب A. 29B. B. Crop selection. 30. C. I think C. Yox. Bu bizim guessimizdir da. El Nino aslında mən eşitmişəm, amma bilmirəm zehnimin canlanmır nədir. Global warming, naval rescues 100% A'di. O da zaten
Qəşəngdir. Fikirəm düz vurmuşuq. I think we're 90% və bola vurmuşuq bu listeningi. Qulaq asaq buna. Ki bu desməş? Sample 2. Sample 2. Oh my god. Okay. خب. Section 3. You will hear part of a seminar entitled Understanding the World's Oceans, given by a climate scientist. First, you have some time to look at questions 21 to 25 on page 21 to 20. For one country to undertake? Helping with ocean research. خب بریم. Now listen carefully and answer questions 21 to 25. Thanks to all of you for coming along today to hear about how the Robotic Float project is helping with ocean research. Well, first of all, we'll look at what a robotic float does and its use. So let's start with the device itself. It looks a bit like a cigar. Nə mənə dedi? Sigar. Sigar. Bizdə demişik. Sigar, da, üstün elə silindirdir də. Elə həm silindirdir, həm tube modelində sigar. So hala niyaz deyil. Biz bu kesimizi Usta bir dənə soruşar mən. Can. Usta soak in mənası anlamı nə? Soxasan qala suyun içində olar soaking. Məsələn, həmin dipdir də. Necə məsələn əti qoyarıq dip olar, əti qoyarıq qalar şərabın zadının içində dip olar, o xoşməzə olar. Bir dənə bir zadda soxsan suyun içində olar soak in. Yəni suyun içində qalar soak olar burada. Usta bir dənə kitabı idi, dərbərə şeydir. Belə vokab oxuydu. Deyirdi our mind soaking many problems. Düzdür də, bizim məğzimiz girib qalıb müşkələ, əsas müşkələrin içində. Mənası olursa girifdə olur da, çıxamır. Girir bir dənə bizənin içində qalır, bəli də, onun içində soak olub da, soak küllən dövrüsünü tutubdu onun dövrünü. Məsələn, su tutubdu, indi burada müşkəlat tutubdu, şeydə ayrı bizatlar, hənəmlə tutublar. Şərməndə baba təbəq No olsun. problems. See, görürsünüz necə oldu, bu çox rahat. Yəni bizim kesimizdə biz cavabı kamil demişik. Tube de silindirdir, bu da dedi sigar. Yəni da zəhmət vermirik özümüzə, bilirik ki, nə mənədir, səri sigarı yazıq tutuldu. Hər səndə cavablarımız da düzdür. And it's about 1.5 meters long. More importantly, it's full of equipment that's designed to collect data. Görürsünüz, bunlar çertipert üçün bilirsiniz orderunandı suallar da onlara qulaq asmısınız çertipert. Müntəzirsiniz burada ki, hangi scientistlərdir. So it can help us in building up a profile of different factors which work together within the world's oceans. Sounds like a big project. Isn't it too big for one country to undertake? That's quite true, but this project is a really good example of international cooperation. Over the last 5 years, scientists from 13 countries have Usta international cooperation olmayacaq. İdaməsi də var idi. Scientists from Eşitmədiniz oranı. Dedi 13 countries. Mən eşitdim oranı. Okay. Dedi scientists from 13 countries. data. So it can help us in building up a profile of different factors which work together within the world's oceans. Sounds like a big project. Isn't it too big for one country to undertake? That's quite true, but this project is a really good example of international cooperation. Over the last 5 years, scientists from 13 countries have been taking part in the project and launching Eşitdiniz onu. Bəli usta, sizinkində indi siz dəqiqə nesəsiz məmçinə 1 dəqiqə 48 salıb. Bilirsiniz, ehtimalən dileyi vardı. Məndə bizə teztər oxuyur. Ya məndə bir vaxt oxuyur, sizdə tez oxuyur. Bilməm, bu bizatdır. So mən hala berim 13 countries. Berim 12 sual. Elə biz demişdik 13 countries. Sualə biz də 23. Nə mənə qulaq asacağıq? Listen for. Ərfan, hətmən bu listen for zehninizdə olsun. Ha, bülün nə mənəyə qulaq asacaqsınız. Hər zada qulaq asmayın. Çünki onqat çertopert deyir listeningidə. Onqat çertopert deyir. Vaqəən adam baş ağrı tutur. Vəsətdə yəni uşaqlar bəziləri çox xarablayırlar. Deyirəm, nə oldu bə xarabladınız? Deyək, mən də vəsətdə listeningi verilədim.
Deyirəm, niyə verilədiyi üçün onqat çertopert etelat verir də zehn yorulur o etelatın yığmasından. Çertopert etelata qulaq asmayacaqsınız, fəqət o bizadı ki biz niyazımızdır. Listen for. Hətmən ha, Erfan deyirəm. Yenə də bunları verirəm, qulaq asarsınız, göndərirəm. Taşmış. Bəs nə mənə qulaq asasınız? Ha, təvəssüt satellite nə olurlar? Okay. It's in their area of ocean control. And next year this number will rise to 14 when Indonesia joins the project. That's impressive. But let's move on to how floats work. The operational cycle goes like this. Each of the floats is dropped in the ocean from a boat at a set point and activated from a satellite. Eşitdiniz? Activated set. Aferin. And activated by satellites. Bizdə yazmışıq controlled by satellite. Təqribən bilirik nə mənadır cəryan. Yəni bütün ingilisinin kamil cavab vermişik. Bilirik activated. Then the float immediately sinks about 2,000 meters. That's 2,000 meters. Dedi sinks 2000 2,000 meters. Axı yox da sink yəni getdi suyun altına. Demədi ki fasiləni. Düzdür. Bu burada əvvəl qoca xar bir şeydə qulaq asaq. 2 whole kilometers down in the water. It stays at this depth for about 10 days and is carried around by the currents which operate in the ocean at this level. During this time, it's possible for it to cover quite large distances, but the average is 50 kilometers. Aha, budur bax cavabımız. The average 50 kilometers. Orada Devam əvvəldə etsin. dedi bunu 50 kilometers. Əvvəldə dedi bu salmışıq suya, gedir suyun dibində qalır və o səthdə və müddəti 10 ruz dolanır və average distance ki gedəcək yol gedəcək 50 kilometers. The cycle goes like this. Each of the floats is dropped in the ocean from a boat at a set point and activated from a satellite. Then the float immediately sinks about 2,000 meters. That's 2 whole kilometers down in the water. It stays at this depth for about 10 days and is carried around by the currents which operate in the ocean at this level. During this time, it's possible for it to cover quite large distances, but the average is 50 kilometers. So, what is it actually recording? Ara, Yes, sir. çox rahatdır da. Usta, fəqət bir sual. Burada 50 deyir ya deyir 15. Yo, 50 deyir. O streslər tində olacaq ya t-də. Bilirsiniz da stres hangisındadır? 15 Tin olanda T'nin üstündədir, 50 də F'in üstündədir. F-in üstündədir. Yəni onları ki 50-dir, 40-dir filandır. Əvvəldə olur, o birislərdə axırda olur. Tin-dir, o fəqət streslə o bilə Yes. danışır. Məxsən bunlar ki Britaniyayı danışırlar. Bizim ki qulağımız Amerikanı adət edibdir. Bunları biraz o cür qəşəngcə cərəh olar, şayad dərk eləmiyor. Adlı bir zatdır. Vəli stresdən qəşəng bilərsiniz şahancısıdır. Əvvəlimiz deyək ki. Float records changes in salinity and Recording. Well, at this stage, nothing. But as it rises to the surface, it collects all sorts of data. Most importantly, variations in salinity, that's salt levels, and the changes in temperature. A bit Aha. Changes the temperature. Changes in temperature. Biz nə mi yazmışıq? Pahalus. Temperature change. Yəni görürsüz, bedunəyin ki biz listeningə qulaq asaq da çətinlərin mətninə biz cavab veririk da. Okay. Usta, dəqiqən gələ o işi listeningdə deyil, həman yazaq. Hə, dəqiq, yox, In yaz, temperature changes yazaq düz olur. Okey demiş, yoxdur. Hətta o birisli qozinələrdə o qabaqda neçə səhifə bundan qabağı idi, burada da o silindr ilə tube ki yazmışıq, onlar da düzdülər. Aha. Qərar da dəqiq siqar yazaq. Hətta biz siqar yazaq. Bizim hədəfimiz bəndə 9-dur. Okay? Vəli biz yazmışıq cavabımızı. Yəni bedun listening 100% listening feylən 100% cavab vermişik. Hala o 50 kilometers bilmirdik da, vaxan da o iş. Hala benim ilk soruları kodum 2 hemen adı. Aha, indi okey, gedək. like underwater weather balloons. Then, when it gets back to the surface, all the data it's collected is beamed up to the satellite. After about 5 hours on the surface, Görürsünüz, çertopert çox deyir, ha, bunlara qulaq asmayın, əsdən. the float automatically sinks, beginning the whole process again. Before you hear the rest of the conversation,
You have some time to look at questions. And within 4 hours, the findings can be on computers, and they can be mapped and analysed. You say you're building models of the world's ocean systems, but how are they going to be used? And more importantly, when? Some of the data has already helped in completing projects. For example, our understanding of the underlying causes of El Niño events is being confirmed by float data. Is being confirmed by flood data. Ne olar? In the near future. Yo, is being. It is being. در حال در حال شدن یعنی در ایده. at present. At present, yes. Da خب olar da hala bir dana buradan bir dana ihtimalımız var, okey. Anyway, cedek kalana. İnşallah ki düz olar onu. Another way we're using float data is to help us to understand the mechanics of climate change, like global warming and In the long term future, ayəndədə biləmizə şömələcək. 27 düzdür. ozone depletion. That's part of an ongoing variability study, but the results are still a long way off. A long way off. Çoxdan çox çəkəcək düzəltgələr, bəs gözlü 27 idi. However, this is not the case with our ocean weather forecasting. Because we know from the floats what the prevailing weather conditions will be in certain parts of the ocean, we can advise the Navy on search and rescue. Aha, deyib bu dəlilə görə biz Navy-yə eləyə bilik fərman verək, dəstur verək və getsin köməkləşsin. Bəs present-dir. Bu ləhsə eləyə bilərik bir şey görək. Bəs ey düzdür. Missions. That's happening right now. And That's happening right now. many yachtsmen owe their lives to the success of this project. In addition, the float data can help us to look at the biological implications of ocean processes. Would that help with preserving fish stocks? Yes, and advising governments on fisheries legislation. We're well on the way to completing a project on this. We will. We will in near future. In the future, near future. 29 düzdür. We hope it will help to bring about more sustainable fishing Cinə də dedi cavabın. We hope it will. Cinə də bəs qoz nə bidi? practices. We'll be seeing the results of that quite soon. It sounds like the data from floats has lots of applications. Yes, it does. It's also a powerful agricultural tool. Xo'p, gedir görək. If we were aware of what the weather would be like, say, next year, we could make sure that the farmers planted appropriate grain varieties to... Əgər genel bu səxavənəzudu, bilduq ki, nə model dana gərək səfaq yerə. Bəs o da long term future'dir. Xo'p, Elfan, kamil həds vurduq da, görürsünüz nə iş gördük? Listeningi kamil biz həds vurduq. On zamani ki, vaxt verirsiniz bunları oxuyasınız, siz gərək hədslərinizi vurmuş olasınız. Siz yəni gərək kollə mövzunu almış olasınız, kollə iynəni almış olasınız, kollə hədslərinizi vurmuş olasınız. Tamam. Bu sizin işinizdir. Hala biz kollə bu neçədən o sualdan bir dənə qələtimiz var ki, El Niño'ydu da, o da adlı bir zatdır da. Çünki vağan bilmirik ki, nədir El Niño. Okay? Yes, sir. Xo'p, iş iki istəyirəm birazdan. Hala bunları mən göndərirəm. İndi bu mən toru nəsb edərəm. Bunları göndərirəm, elə bu PDF-ləri də göndərirəm. Başlayın bunları da işləyin. Daha əgər də olmadı, deyim mən özüm download edirəm. Bir ləhsə də olmadı, özüm taparam internetin download edirəm. Okay. Özünüz də tapsız tapın. Gedin qabağa, görün nə cür gedirsiniz. Qəşəngdir vəziyyət pis. Vəli bunları göndərin. Bunlar üçün standart xod tafeli, xod nə mənənçidir? IELTS-inçidir. Bunlar behtərdir. Yəni qəbdən bu suallar... Elə mən qabaqdan download eləmişdim. Elə vurardım. Təqribən 33-34 vururam. Mən intizam, siz 100 vurun da lütfən. 100% olun. Yəni kamil vurun, 40-dan A vurun. Okay. Bəli. Niyə? Yes. Vaxtı vura bilirsiniz. Siz bedun ki qulaq asasınız, bir dana qələt vurmusunuz. Bedun ki qulaq asasınız, qulaq assasınız da gərək qələt olmuyor ki sudan. Bəs mən bunu sizi 8.5 nəzərdə qoymuşam ki, 8.5-i 100% alasınız listeningi də. İnşallah speakingi də 8.5 alarsınız, 8.5 alarsınız. İnşallah. Writingi də olar, readingi də deyərəm. Gəlin cəlsə readingi mən tozif edirəm ki, nə işləyək readingi. Okay?
Yes. Thank you very much. I will install the Tor and I'll try to get in contact with you on WhatsApp. Thanks, sir. Thank you for being in the class. Sorry for not being in contact with you. Have fun and take a good care of yourself. Goodbye, Erfan.